Nə vaxt satışı dayanmış məhsulumuz var idi. Axır ki gəldi və onu səbirsizliklə gözləyən xanımlardan biri də mənəm. Bilirsiniz nə üçün? Çünki əgər mənim kimi samavar çayını sevirsinizsə, çaynikinizin bulaşmasından artıq narahat olmayın. Bu vasitəyle çayniklərimiz tərtəmiz olacaq. Faberlic'in universal təmizləyici kremi əsl möcüzədir həqiqətən də. Mən özüm sınaqdan keçirdim. Dəmir çaynik elə tərtəmiz elədi ki, elə bil yenidir. Limonlu tərkibi var, gözəl qoxur, əlləri qurutmur, mətbəxdə, vanna otağında haranı istəsə asanlıqla təmizləyir. Həm parıldadır, həm də ləkələri zəhmət çəkmədən aparır. Mütləq siz də bu məhsulumuzu sınaqdan keçirin. Mən necə tərifləyəcəyimi bilmirəm, ona görə sizin üçün əsl nümunəni göstərmək istədim, nəticəni göstərmək istədim. İnanıram ki, siz də əldə edib razı qalacaqsınız.